Yenə biz gəlmişik. Bizə təyin olunan vaxt çərçivəsində, hörmətli tamaşaçılar, biz yenə özümüzün o adət ənənəsinə uyğun olaraq sualımızı verəcəyik. Təbii ki, cavab alsaq nə yaxşı, sevinərik. Amma mənim bir diləyim var ki, heç kim qaçmasın. Hər vaxtınız xeyirli olsun. Bax, sualımız bugün belədir. Hörmətli ağsaqqal olmağın indiki zamanda yeri var, yoxsa gərək elə pulun olsun və salam ötüşdürəsən həyatı? Ağsaqqalsız həyat olarmı ümumiyyətlə? Yoxsa elə ağsaqqal, evə ağsaqqal? Bax, bu söhbəti biz ortaya çıxardacaq. Çalışacaq ki, qarşımıza çıxan insanlar yaş ötürmüş insanlar olsun. Ola bilər, cavanlar da çıxa bilər, qadınlar da çıxa bilər. Amma əsas olaraq o kişilərdən soruşacaq. Görək, onlar da yaş yetirib ağsaqqal olmaq istəyirlər, təbii ki, böyüyəndə. Bax, bu minvalla biz çıxırıq, addımlayırıq, sualım var, başlayır. Salam əleyküm, ay ağsaqqal. Nə tərsiz? Sağ ol, yaxşı. Yaxşı olasınız inşallah. Tələsirsiniz arasa? Söhbət edək də. Eləyə söhbət. Gəl onda burada oturaq. Kölgəlikdə oturaq. Gəl. Günəşin altında, biləm, yorulmuşlar, həm də ağsaqqal adamsa. Gəl, otur. Bax, burada otur, mən sənə. Burada yer hazırlamışam, əyləş. Ya Allahım bir adı. Söylə görək. Hə, söyləyirəm. Mən söyləyəcəm. Bu qədər, sən söyləyəcəm bu qədər. Adınız nədir? Əvəz. Əvəz dayı. Bəli. Bax, sualımız belədir bugün. Sizcə indi yaxşı belə hörmətli ağsaqqal olmağın yeri var, yoxsa gərək elə pulun olsun və salam? Eşitsələr var. Eşitməsə də yox. Yeri var, hə, deməli? Yeri var. Ata-baba ağsaqqala qulaq asıblar. Ata-baban, yəni sizin atanız, babanız? Hə. Aha. İndi valla vəziyyət dəyişirilib, nə bilim, baxan da olar, baxmayan. Bax, indi sən neçə yaşın var? 70. 70 yaşın var. Ümumi həyata belə nəzər salırsan. Yeri var, yoxsa elə gərək pulun olsun, elə həyatı keçişdirəsən, yola verəsən? Ay, insanı pulla tanımaq olmaz, ha, qardaş. Ağzın bal yesin, dinən hələ. Ha, mənə. Hələ dinən. Ha ki, pulum var, mən 5 yaşını ağa aparacağım. Aysa. Hazır hörmət edirəm, başararım. Aa. Başarmam, pislik deyilmərim. İndi cavanlar nə bilim, hörmət edir, etmir, onu deyilmərim. Sən indi 70 yaşın var da, yavaş-yavaş, yəni, belə deyək də, daha ağlar da çoxalıb. İstəyərdin hörmətli ağsaqqal olmaq. Ağalar çoxalıb o heç. Ağalar yox, ağlar çoxalıb deyirəm. Ağalara heç, ağala hərə baxsan ağadır. Ağadır, elədir. Amma söhbət nədən gedir, hörmətli ağsaqqaldan? Sən özünü hörmətli ağsaqqal bilirsən, yəni tutmuşsan o titulu. Tutmağa tutmuşam, indi məni eşidən olsa. Yoxdur? Yoxdur, yoxdur. Heç oğlandır qulaq asmır? Oğlan qulaq asır, yox. Hə. Bir oğlum var, o da qulaq asır. Qulaq asır. Bəli. Onda sən evi ağsaqqalısan da? Evin ağsaqqalı. Amma bir də var elin ağsaqqalı. Yox, yox, elin ağsaqqalını çətindir. Çətin? Çətin. Olmaq çətindir, hə? Yenə də evə ağsaqqallıq edirsənsə, dayı, o özü böyük şeydir. Sağ ol. Əksik olmayasan. Sağ ol. Var bir sözün bizə? Yox, yox, yox. Allah razı olsun. Heç olmasa bir alqış elə də bizə. Aya da Allah deyirəm üstümüzdə olsun, nə var yəni? Vay, ömür Allah. Sağ ol, sağ ol, sağ ol, yorulmayasan. Nənə, salam mələküm. Nə tərsən, əlvim mənə bəstələcək. Əlvim mənə bəstələcək. Ay Allah, bəxtiyar bir sən nələ nə deyir? Deyir ki, yox mən səndən küsələcək, yaş baxlanır. Gəl.
Salam, mələkim. Niyə? Nə oldu? Cümləmizdən, sağ ol. Salam əleyküm Ağsaqqa. Sizi 2 dəqiqə narahat edəcək. Nətərsiz? Ha, çox sağ olun. Xoş gününüz olsun, çox sağ olun. Həmişə xeyir işlərdə görüşək. Adınız nədir? Aslan. Aslan əmi. Bax, belə bir sualımız var. Çox incitmək də istəmirəm sizi. Yəni sorğu sual tutmaq istəmirəm. Sadəcə qısa konkret suala keçmək istəyirəm. İndiki zamanda hörmətli ağsaqqal olmağın yeri var, yoxsa gərək elə pullu olasan vəssalam? Yox, mənə belə gəlir ki, pul hər şeyi həll eləmir. Bəlkə yaşlısınız ona görə, cavan olsaydınız. Mən ümumiyyətlə anadan gəlmə beləyəm. Necəsiz? Yəni, böyük, kiçik yeri olmalıdır. Siz görürsünüz indi Azərbaycanda, ümumiyyətlə Bakıda bax. Var, amma azdır. Çox azdır. Hansı ərazilərdə var Bakıda? Mən ərazi deyərdim ki, bunu mən müşahidə edirəm rayonlarda. Yəni, Ağbirçə görünür, Ağsaqqal görünür. Şəhərdə isə Bakıda. Yəni Bakıda da mən özüm məsələn 40 ildir Bakıda yaşayıram. Azdır. Neçə faiz təşkil edir sizcə? Həqiqətən də ehtiram var, hörmət var. Bəli, yəni 50-50-yə. 50-50-yə demək olar ki, var. Yaxşı, belə bir sualın içindən sual çıxır. Buyurun. Sizin aləmizdə get-gedə o hörmətli ağsaqqal olmanın yeri silinir. Yox, mən deməzdim ki, silinir, amma məhvə doğru gedir də. Məhvə doğru gedir? Yəni, bəli, getdikcə azalır. Yəni, o hörmət, böyük, kiçik əlaməti azalır. Nə varsa köhnələrdə var. Əlbəttə. Gələcək nəsil də ümumiyyətlə olan arasında nəsə bir hörmətli bir insan çıxarmı? Sizin, bax, hörmətli deyəndə pullu, paralı, şanlı, şöhrətli insan demirəm, ha. Həqiqətən də el ağsaqqalı kimi. Var. Çıxa bilər? Çıxa bilər. Mən buna tam əminəm. Gözü su içir. Bəli, bəli. Təbii ki, yəni bir saat mən əl xüsus, üzr istəyirəm. Ələ cavanlarımız var ki, məsəl üçün 70 yaş ara, onun 40 yaşı var misal üçün. Məsəl üçün, mən onda hissiyyət görürəm ki, o insan nəyəsə nail olmaq istəyir. Yəni, yaxşı mənada. Xeyir işlər eləməkdə. Bəli, yəni xeyir iş görmək istəyir, kiməsə hörmət eləmək istəyir, kiməsə əl uzatmaq istəyir. Yəni, xeyirlik nəsə eləmək istəyir. Belə insanlar, cavanlarımız çoxdur. Neçə övladınız var? Mənə 4 övladım var, 2 qızdır, 2 oğlandır. Allah saxlasın, xeyir işlərini görmüsünüz də. Bəli, bəli, tam qutarmışam. Yaxşı, evdə ağsaqqallıq eləyə bilirsiniz? Ağsaqqallıq deyəndə ki, təbii ki, mən hələ ki hal-hazırda, yəni öz əməlimi yerinə yetirirəm. Bəs eldə necə? Təbii ki, qulaq asırlar. Eldə də? Bəli. Maşallah, halal olsun. Çox sağ olun. Dayan, orada maşın gələr, dayan. İkimizi də vurar aparar, sonra ikimiz də xoşbaxt olarıq. Salam mələküm. Gəl əyləş bura, Ağsaqqa. Salam mələküm. Haa, nə hə? Eşdiniz. Neçə yaşınız var? 55. 55 yaşınız var. Adınız nədir? Rəhbər. Rəhbər? Maşallah. Sualımı keçmədən əvvəl, evdə necə rəhbərliyə edirsiniz? Əla, 5 övladım var, 12 nəvəm. Deməli, rəhbərlik yaxşı olur ki, də bir bölümlərim var. Ştik kimi deyanırlar. 100%. Ən böyüğün neçə yaş var? Ən böyüğünün 39. Oğlumdan 16 yaş 4 gün böyüyəm mən. Bəs balacasının? Balacasının 28. 28 yaşı var. Oğlan uşağıdır. Qız da balaca. Yaxşı. Ən balaca yaşlı oğlan uşağı. Neçə yaş var? Balaca oğlan uşağı 4 aylıqdır, nəvəmdir.
Oğlan, sizin övladınız? Bizim övladımız ən balaca 35 yaşında. 35 yaş. Rəhbərdiniz də, düzdür? Bəli. Adınız rəhbərdir. Bəli. Balaca yaşda olanda övladlarınız yanınızda uzanırdı? Xeyr. Mən gələndə evə. Ümumiyyətcə, ömür boyu mənim uşaqlarım məndən pul istədiyi olmayıb. Həkim, nə istəyiblər? Risk elə bilər. Onların nə tələbi var, analarına eləyiblər. Arada pərdə olub. Arada, bəli. Amma indi nəvələr başımı yarır. Nətə yarır? Pul, təpinlər ki, pul verir. Nəvələr, amma övladlar... Rəhbəli daha bayrağı düşdü yox, aşağı. Yox, nəvələr... Bayrağı endirdin aşağı. Vlasını alıblar əvvəl nəvələr. Rəhbər dayı. Bəli. Bəlin Şirin. Çox belə deyən gülən səmimi insana oxşayırsan, maşallah. Şirin insansan sən. Gəl belə şirin söhbət eləyək. Bəli. İndiki zamanada hörmətli axsaqqal olmağın yeri var, yoxsa elə gərək pulun olsun, vəssalam? Yox, var. Əgər axsaqqal özü idarə edə bilirsə, onun hər yerdə də yeri var. Necə idarə edə bilirsə? Yəni yiyib içib yatmaq? Xeyr, oturuşun, axsaqqal öz oturuşun, duruşun, hərəkətin, sözün yeri yerində işlətsə, yeri yerə hərəkət etsə o axsaqqal hər yerdə hörmət olar. Amma axsaqqal bir günləri başladı, nə bilim, müəyyən hərəkətlərə, nə bilim, yersiz söz söhbətlərə, cavanların yanına. O axsaqqal heç vaxt hörmət ola bilməz. Saçı saqqalı ağarsa da? Bəli. O demək deyil ki, axsaqqal ilə saç saqqalı olmalı. Xeyr. Cavan var ki, şəxsən o 80 yaşında, 70 yaşında axsaqqallının axsaqqalı hərəkətləri var. Rəhbər dayı, sizi tanıdıqlar sizə hörmət eləyirlər. Bəli. Axsaqqal deyirlər sizə. Bəli. Axı bığın da qaradı, saçın da. Yox, şükür Allah, ta ağarıb da 70 var zəmərim artıq. Gör, indi səndə saçın tam ağarsa nə olacaq? Yox, ola bilər ki, ola bilər ki. Hə. O, hər bir şeyin öz dövrü var. Hə. İnsan var, görürsən, yaş adlayandan sonra, hə, ucaya keçir uşaqlığa. Ola bilər ki, o ağaran vaxtı mən ucaya keçirəm uşaqlığa, o axsaq qalır, artıq məndə qalmıyor. Şəfqət qanadların aşağı inə. Bəli. Bəli. Enib də. Yox, yox, Allah, hələ başa. Nəvələrə. Nəvələrə, hə. Nəvələrə, ancaq nəvələrə. Yaxşı, rəhbər dayı. Elə axsaqqallıq eləmək çətindir, yoxsa evə? Sənə gər öz evin axsaqqallıq eləyə bilmirsənsə, elə də eləyə bilmərsən. Ağzın bağlı gitsin, sağ ol. Hörmətli olasın həmişə. Hörmətli tamaşaçılar, çox insanlar, qarşımıza hələ ki çıxan insanlar buyururlar ki, qardaşım, oğlum, evladım, hələ ki hörmətli axsaqqal olmağın yeri var, niyə yoxdur ki, hər şey pul həll eləmir, bax bu cavabı alırıq. Amma biraz ümitsiz davranırlar, yəni danışırlar, cavab verirlər, ağızlarını büzürlər. Niyə? Çünki bu gələcəkdə silinəcəkmi, yoxsa qalacaqmı? Amma mən istəyərdim qala, amma tən yaralamışıq. Və nəticə olaraq da biz bunu çıxardacaq tam ortaya. Görə həqiqətən də yeri var, yoxsa yox. Və ümumiyyətlə, bu silinirmi? Yoxsa qalacaqmı? Ümumiyyətlə, indiki gələcək nəsillərdən gözümüz su içirmi? Söhbət həqiqətən də baş bilən hörmətli axsaqqaldan gedir. Sualım var, davam edir. İzləyin, görün, hələ nəticədə nələr olacaq. Mələküm xanım, hər vaxtınız xeyirli olsun. Özünüzü təqdim edin, zəhmət olmasa. Hüseynli Ayna. Ayna xanım. Bəli. Siz nənəsiz, anasız? Nənəyəm. Nənəsiz. Bəli. Neçə nəvəniz var? Mənim 4 nəvəm var. 2 nəvəm qızımın uşağıdır, 2 nəvəm də oğlumun uşağıdır. Bax, burada 2 dənə gözəl bala əyləşib, bu sizin nəvələrinizdir. Bəli, bəli, mənim oğlum. Öz nəvədə, oğlan nəvə. Oğlan nəvəmdir mənim. Allah saxlasın. Yaxşı, belə bir sual verəcəyim sizə. Sonra sizin nəvələrinizə keçid alacağım. Görürəm ki, nəsə belə vətənpərvər bir xanıma oxşayırsınız. Yoxsa mən yanılıram? Xeyr, xeyr. Mən vətənimi çox sevirəm. Arzu eləyərəm ki, torpaqlarımız alınsın, hamımız qayıdaq öz vətənimizə. İndi bu vətənpərvərliyinizi mən analiz eləyəcəm, yoxlayacağım. Bax, Ayna xanım, sizcə indiki zamanada hörmətli axsaqqalın olmağın yeri var, yoxsa elə pullu olasan gərək vəssalam?
Xeyr, əlbəttə axsaqqalın yeri var. Hansı bir ailədə axsaqqal varsa, o evdə xeyir-bərəkət də var. O evdə hörmət də var, hər bir şey var. Axsaqqal silinsə nə olar? Pis olar. Nə olar, nə baş verər sizcə? Nə baş verər, onda böyüksüzlük baş verər, ona hörmət olmaz. Heç xeyir-bərəkət də olmaz, o sürfədə nə cür deyim, heç nə olmaz. Sizin ailənizdə 10 nəfər pullu adam olsa, bir axsaqqal olmasa, nə edərsiniz? Pis olaram. Mən arzu eləyərəm ki, bizim evimizdə böyüyümüz həmişə başımız üstündə bir taç kimi olsun. Var axsaqqal? Bəli, yoldaşım da var, mən də varam. Oğlum, gəlinim ömrü boyu da onun hörmətini saxlayır. Neçə yaşındadır yoldaşınız? Yoldaşımın 65 yaşı var. Evinə axsaqqallıq eləyir? Bəli, bəli, əlbəttə. Heç o gəlməmiş, bizim sürfəmiz açılmış. Həmişə sürf açmamışdan əvvəl mən gəlim deyir ki, qoy mənim əmmim gəlsin, sonra sürfəmiz. Köhnə Azərbaycan adətini, qədim Azərbaycan adətini bəli, bəli. Və İslam əxlaqını yaşadırsınız evdə. Bəli, bəli. Sizə halal olsun. Bəs o yoldaşınız ki var ha, o evdə axsaqqallıq eləyir, bəs eldə necə? Eləyə bilirmi? Elin də axsaqqalıdır, evin də axsaqqalıdır. Böyükdür, həmişə uzaq görəndir. Öz yaşında elmi tədqiqatın üstündə işləyir, elmişçidir. Ziyalı ailədir və həmişə hörmət edirəm ki, bütün ailələr bizim kimi olsun. Arzu edirəm ki, bütün ailələrə mənim gəlinim kimi gəlin qismət olsun. Ailəmizdə həmişə mehriban olsun. Amin. Amin inşallah. Xeyir duanıza görə təşəkkür edirəm. Bax, hörmətli tamaşaçılar, Ayna xanımın nəvələridir. İndi sən baban kimi olmaq istəyirsən? Bəli. Sən baban kimi vətəni sevəcəksən? Bəli. Bəs böyüyüb baban kimi axsaqqal olmaq istəyirsən? Bəli. Yoxsa elə deyəcəksən ki, biraz da böyüyəndən sonra altıma maşın alın, cibimə pul qoyun, biraz gedim kef eləyim. İstəyəcəksən elə, yoxsa axsaqqal olmaq istəyəcəksən? Axsaqqalla. Yaxşı, mənə dedilər ki, sən yaxşı şeir bilirsən. Hələ o şeirini dinən görüm. Vətənin dağındayam. Ayana kədərli qəmli dayanma. Bilginən düşmənin qabağındayam. Ürəkdə qeyrətim, əldə silahım, ana vətənin dağındayam. Kimin damarında varsa türk qanı, geriyə yol verməz namusu arı. Düşməndən almağa ana torpağı, Qarabağı, ana vətənin dağındayam. Azərbaycan canımdır, Xocalı ölüncə sinə dağımdır. Ağdam, Şuşa, Qarabağ öz oylağımdır. Ana vətənin dağındayam. Halal olsun sənə. Valla, atalın verdiyi çörək, babanın da o şəfqəti sənə halal olsun. Bacındır sənin? Bəli. Sənin adın nədir? Mənim adım Gülşəndir. Gülşən, sən nə bilirsən? Mən də şeir bilirəm. Bax, şeiri bir başdan başla. Sonra səndən soruşacağım onu kim yazıb. Başdan başla. Addım başı ölümlə çarpışan şirim mənim. Ölümsüzüm, ölməzim, əbədi dirim mənim. Gör ocaqlar yandıran, ocağım pirim mənim. Yüz minlərim içində, minim yox, birim mənim. Allah özü də təkdir, baxma meydanda təksən. Sən qalib gələcəksən. Bir gecənin içində ağaran saçın da var. Suları qan axı Qar-qar da xaçın da var Sızdayan Qarabağda İlləyən Laçın da var Min dəfə ağır olan Çəkilməz dərtlər də var İçimizi qurt kimi yeyən Namətlər də var İstiqlalın yolunda Zülüm zillət də çəksən İstiqlala çatmağa Xeyri həsrət də çəksən Sən qalib gələcəksən Sən qalib gələcəksən Sən qalib gələcəksən Hörmətli tamaşaçılar, bu o deməkdir ki, valla, mən həmişə nəsə belə bir mövzu qoyanda, qədib ənəlləri yaşatmağa aid bir mövzu qoyanda, qarşıma həmişə kiçik yaşda uşaqlar çıxır və böyüklərə belə bir dərs verir, mesaj verir. Bu o deməkdir ki, inşallah, inşallah, yenə də üçüncü dəfə deyirəm, inşallah, bizim gələcəyimiz xar olmayacaqdır. Bax, belə kiçik yaşlı uşaqlar böyüyərək, Gənclik çağına, ondan da axsaqqallıq çağına gəlib çatacaqlar və inşallah o axsaqqal ağbirçəyin də yerini tutacaqlar. Sağ olun. Öpürəm sizi. Allah sizi qorusun. Sağ olun.
Salam əleyküm. Hər vaxtınız xeyirli olsun. Yorulmayasınız. Deyirlər ki, oyunçu aparsın. İndi o söz deyilə-deyilə də daha onun mənasıdır, hə? Siz də oynayın. Yox, sağ olun. Mənim oyunum bax budur. Hə, sizi narahat edici 2 dəqiqə bəlkə də əl üzdəkiləri də saxlatdıracağam. Sizin icazənizlə təbii ki. Ortaya belə bir sual verirəm. İndi kim cavab vermək istəsə versin. Adınızı da cavab verəndə soruşacağam. İndiki zamanda hörmətli ağsaqqal olmağın yeri var, yoxsa gərək elə pulun olsun və salam? Bilirsən, nə var? Məsələ belədir ki... Adınız nədir, ağsaqqal? Adım Mustafayev İslamdır. İslam dayı, buyur. Hər halda mərifət qalıb. Allah'a şükür. Hamı körranmayıbdır. Ancaq ölkəmizdə qaçqınlar çox olduğuna görə, Gürcüstandan da, Ermənistandan da və başqa yerlərdən. Cəmaatda bilirsin, qeyri-müəyyənlik yaranır. Yəni, cəmaat doğru dilləndiyim sarvat olub. Bilirsən, yerlilik yaranır. Yerlilik, bu bir çox pis əlamətdir. Çox pis əlamətdir. Biri deyir ki, Gürcüstanlıyam ona hörmət elə, biri deyir Ermənistanlı da ona hörmət elə o birsinə. Ancaq mərifət də var, hörmət də var ağsaqqallara. Bizə burada hörmət eləyirlər, böyük də, kiçik də bizlə, hə, pozulmuyub. Pozulmuyub? Pozulmuyubdur. Aha. Aha. Yaxşı olar ki, bizim... Kütləvi informasiya vasitələri hərdən öz verilişlərində belə şeyləri nəzərdən qaçırmasın. Qaçırmıram. Mən qaçırmıram. Əsas da mən qaçırmıram. Niyə desəniz? Çünki istər-istəməz biz daxilən, ruhən, cismən, kökən, qanımızla azərbaycanlıyıq, türkük. Düzdür? Bəli. İstəyirik ki, ən azından istəyirəm ki, nəsə keçmişdəki o mərifət, qanacaq, hörmət, izzət, ağsaqqala ehtiram, bərəkət oradaydı. İstərsəm, istəyirik ki, qaytaraq bunu. Amma bəzən öz-özümə belə fikirləşirəm ki, deyirəm, bəlkə dəyirman öz bildiyini eləyir, çaxçaq baş ağrıdır. Bilirsən, dəyirman da öz başına döyür, çaxçaq da öz başına döyür. Bunları ırıq-ırıq eləyən, nizama salan... Kimdir? Ağsaqqaldır. Dəyirmançı var, aha, bildin. Vay o gündən ki, o dəyirmançı... Bığı vurmalı, pullu bir adam ola, istədiyi kimi də o yana fırrada, bu yana fırrada. Mən hələ, bilmirəm bu yoldaşlar, eləsinə rast gəlməmişəm. Dəyirmançılar ağsaqqal olur. Yox, ağsaqqal məsələn, dəyirmançılar təcrübəli olurlar, həyatı görürlər. Dərk eləyən insanlar həyatı olurlar. Həyatı dərk eləyirlər, onlardan seçirlər. Ay, sağ ol. Yaxşı olar ki, bəyək dedim, onlara kömək durasız. Onlara kömək eləyəsiz. İnşallah. Demirəm ki, pulla, var devlətlə onları nə tər deyərlər, doldurasız. Yox. Elə... Qayğı. Qayğı, sadə bir qayğı onlar üçün böyük bir şeydir. Burada biz, bax, burada yığılırıq. Bu parkın başında, ayağında, onu kəs səsini. Qulağıma dinlən, qulağıma dinlən. Sağ ol. Bu nə deməkdir? Bu saymamazlıqdır. Saymamazlıqdır. Burada qadın da var, uşaq da var, qoca da var, cavan da var. Əksəriyyəti də prostatı xəstəliyinə tutulmuş qocalardır. Ay, sağ ol. Bildin, bildin. Bu ağacın dibinə qaçır, o ağacın dibinə qaçır. Bunu mən deməliyəm, ey, belə. Düzdür. Sonra bax, görürsən, gəlib yığılmışıq, gün belimizə döyüb, bizi gət. Ola biləməzmi ki, filan yerdə filan qədər pul xərclənir havayı. Bir balaca put qadımı, nədimi? Başa düşdüm, başa düşdüm. İndi yaxşı, ay dayım, sənə quzu kəsim, canım bir bəla. Bax, indi həqiqətən də, bax, indiki zamanı deyirəm, ha. Bəli.
Bax, indi yaşadığımız bu dövr ki var, hörmətli axsaqqal olmağın yeri var, yəni olsa dinləyərlər. Bəli, dinləyərlər. Ancaq xayallar da qədrini bilərlər. Hörmətli axsaqqal özünü elə aparmalıdır ki, ona doğrudan da hörmətli özü qazansın öz hərəkəti ilə, öz danışığı ilə, öz davranışı ilə. Yoxsa mən elə axsaqqalım, mənə hörmət eləyin deməklə, mən gərək özü deyirəm. Yox, o gərək elə bir hərəkət nümunə göstərsin ki, necə deyərlər, o davranış nümayiş etdirsin ki, millət ona hörmət eləsin. Yoxsa mənə hörmət eləyin. Bəli, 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 bəli. Səviyyəsindən. Gözün su içir yəni. Müraciətindən, qarşısındakinə elədiyi. Gəlin belə deyək. Evdə axsaqqalsız? Yəqin ki. Bəs eldə? Eldə nə deyim, belə hörmət eləyirlər. Ağız büzürsən? Yox, ağız büzmürəm. Qonşular da, burada yoldaşlar da hörmətlə yanaşırlar. Sağ olsunlar. Mənim özümdən asılıdır. Sağ ol. Həmişə hörmətli olasan. Çox sağ olun. Hörmətini, izzətini aman əldən vermə. Aman. Adınız nədir? Faiq. Gördüm ki, Faiq dayı arada bir müdaxilə edirsiniz söhbətə. İçinizdə demək ki, nəsə bir tumurcuqlar açmaq istəyir. Mən su tökün bəkə. Hə? Tökün su. Sualım yox. Sualım elə İslam dayıya verdiyim kimidir. Onda mən cavabı deyirəm. Hörmətli o axsaqqal olmağın yeri var, dinləyərlər, sayarlarmı, ehtiram göstərərlərmi? Hələ ki var. Hələ ki hörmət. Şükür edirsiniz? Eləyirəm. Amma Allah bağlından saxlasın. Amin. O eləməyənlər var, ha. Onlar unudurlar ki, nə vaxtsa biz də qocalacaq. Ay, sağ olun. Qocalıb belə-belə bir kağız kimi, qurumuş bir yarpaq kimi uçmaq da var, köçmək də var. Amma iz qoyub getmək də var. İz qoyub gedəcəksiniz? İz qoymaq belədir ki, bu... Heç olmasa ailədə. Eldə demirəm, ha, evdə heç olmasa. Evdə axsaqqal var, mən özümü deyirəm. Uşaqlarım da sözümə baxır, yoldaşım da sözümə baxır. Əsas odur. Vay o gündən ki, desinlər ki, əşi, sən kimsəni? Həq dedim də, Allah dağılından sağlasın. Amin. Olar belə şeylər? Olar. Yəni, ola bilər, baş verə bilər belə şeylər? Hələ ki, baş verməyir. Amma deyirsiniz, Allah dalından qorusun. Allah dalından sağ olun. Sağ olun, sizi çox söhbətə tutmayayım. Sizin dedikləriniz hamısı əks olunacaq ekrana. Hörmətli tamaşaçılar, valla mən danışıram. Bəli, çox axsaqqal deyirəm, hörmət izzət deyirəm, nə bilim, ehtiram deyirəm və s. və ilaxır. Söhbəti biraz belə daha açıqlasaq, çox belə dünyəvi anlayışdan çox danışıram. Ki, hər şey gərək yerli yerində olsun, mənalı olsun, yaxşı olsun, əla olsun. Amma bilmirəm, biz saçımızı, saqqalımızı ağardanda necə olacaq? Və əsas məsələ odur. Bəzən qorxuram, içimə şübhə düşür ki, bu çoxsunu bəyənməyən insanın başına çox iş gələr. Amma mən bəyənməmək yox, gerçəyi ortaya çıxartmaq istəyirdim ki, həqiqətən ki, görək, hörmətli axsaqqal olmağın yeri var, yoxsa yox. Yoxsa gərək elə pullu olasan, Allah o gündən qorusun ki, hər şeyi maddiyat bürüsün, hörmət, izzət, mənəviyyat qalsın bir tərəfdə. Onda o deməkdir ki, biz çökmüşük artıq millət olaraq. Amma heç bir ocaq, heç bir el, heç bir ev axsaqqalsız qalmasın. Niyə desəniz, çünki həqiqətən də onun içində bizim görmədiyimiz, bilmədiyimiz, hətta eşitmədiyimiz bərəkət, şan, şöhrət, hörmət, izzət, bax, hamısı o ocaqda, o eldə, obada olur. Dəyirman deyə öz bildiyini eləyir də, çaxçaq da baş ağrıdır. Vay o gündən ki, dəyirman kimisə əlində ola, bir sağa, bir sola da fırlada. Gərək dəyirman da axsaqqalın əlində ola. Söhbət bildisdə hansı axsaqqaldan gedir. Özünü yerini bilən, danışını bilən, ağıllı, zəkalı, şuurlu, hər tərəvi ilə axsaqqal olan, sadəcə saçı ilə, saqqalı ilə deyil. Və salam, şüt tamam. İnşallah növbəti proqramda görüşərik. Yaxşı cavablar aldıq. İnşallah belə də davam eləyər dövranımız. Görüşərik, özünüzdən müğayət olun.